dəfələrcə ilham və mehriban cütlük etdikləri biabırçı hərəkətlərlə Azərbaycan xalqını dünya ictimaiyyəti qarşısında yerdən yerə vurublar. Bu günü isə İtalyan qəzeti Mehriban Əliyevanın biabırçı sirrini açaraq onu rüsva edib. İtalyanın İfalio qəzeti Belarus prezidenti Aleksandr Lukaşenkonun Azərbaycan prezidenti İlham Əliyevin xanımı Mehriban Əliyeva ilə romantik əlaqələrindən yazıb. İfalio'nun yaydığı xəbərdə ABŞ və Alman diplomatlarını mənbə kimi göstərir. Bildirir ki, Belarus prezidenti Mehriban Əliyeva ilə mütəmadi şəkildə Berlində görüşüb. Hətta 2009-cu ilin aprel ayının 16-sında Mehriban Əliyeva ondan hamilə qaldığı üçün Belarusiyanın Minsk şəhərində yerləşən klinik hospital nömrə 1 adlı xəstəxanada uşaq belə götüzdürüb. Mehriban Əliyevanın Almaniya ardıcıl səfərləri bu olaylara dəlildir. Qəzet yazır ki, Mehriban Əliyeva kübar qadındır və kübar həyat tərzinə meyillidir. Onun əri Bakının Vito Corleonesi, General Heydər Əliyevin qətiyyətsiz, eyni zamanda əyyaşlığa meyilli oğlu İlham Əliyevdir. İlham Əliyev dünya ictimaiyyətində qumarbaz imici ilə tanınıb. Türkiyədə məşhur qumarbaz Ömər Litvi Topalın qatili, ona külli miqdarda qumar borcu olan İlham Əliyev və atası Heydər Əliyevdir. Qəzet yazır ki, Mehriban Əliyeva güclü kişiləri cəzb edir və yaxın ətrafı birinci xanımın zərifliyindən yaxşı xəbərdardır. Wikileaks, ABŞ diplomatı Donald Luna istinadən bildirir ki, İlham Əliyev bir gün prezident kreslosunda arvadını oturacaq. Araşdırmacılar əlavə edir ki, Mehriban Əliyeva bir müddət sonra Fransanın keçmiş prezidenti Sarkozini də öz zənginə keçirib. Xəbərin ardınca Mehriban Əliyevanın protokol xidməti İfalio qəzetindən üzr istəməsini və xəbəri təkzib etməsini tələb edir. Xəbərin doğruluğu və olduğu kimi yazılması hakim aləmi bərk qəzəbləndirir. İlham və Mehriban isə bu xəbəri təkzib ediblər. Əgər Mehriban Əliyevanın əxlaqı təmizdirsə, nə üçün onlar haqqında belə xəbərlər hər gün artır? Düşünürəm ki, İlham Əliyev arvadının fahişə olmasından həzz alır. Əgər belə olmasaydı, İlham Əliyev ata-babasının mavi, arvad qızının fahişə şəkillərinin paylaşılmasından narahat olardı. Mehriban və qızlarının dünya çapında kübar fahişə kimi tanınması İlham Əliyev üçün qürur mənbəyinə çevrilib. Hər şey göz qabağındadır. Sizə təqdim etdiyim fotolar montaj deyil, əsildir. Bu videonu hazırlamaqla isə Əliyevləri unutduqları ailə əxlaqını bir daha yada salmaq istədim. Məhəmməd Mirzəli, Made in Azərbaycan.